Hoş geldin ha Yıldız bacı. Hoş günün olsun ha Gülü. Serdöz gelmiyor böyle ha? Gelifdi, yukarıdadır. Senden 5 dakika kabak geldi. Eyle şimdi gelir. Çay süzüm. Süz de. Bir saat. Sağ ol Aygül'ü. Aygül'ü. Hacan. İndi ne derdi o anında? Sakitçilikti şükür Ayıldız bacı. Sakitçilikti. Çınar gece gelir eve. Her nesi gündü gelir. Düzdür, səhər tezden gelir, mən gələndə görmürəm. Ama akşamlar gelir. Ha, peki. Peki el olsun. Akşamın xeyir, Ayıldız. Her vaxtın xeyir. Ne yaxşı geldin, ey. Gülü birazdan çıxıb gedəcək, evdə tək darxıram. Sənə bu da azdı. Kızı niyə bıraxırdın? Ay, demə, Ayıldız, demə. Nigar gedəndən evdə səs küy də batıb. Elə deyilsən ki, Ayıldız bacı. Kız onsuz da bir vaxt gedir də. Ama onu da düz deyir, ey. Rayonda işim var idi, yoxsa birbaşa gəlişim bizə de. Ələsgər dedi, gəlmə onu gözlüyüm. Toy var? Yox, şəhərdə Çınarın obyektindədir. Deyir, orada bir inzibatçı var. Təklif eləyib ki, Ələsgər gedib onun yanında işləsin. Əvvəl deyib, gəl 5-6 toya bax, şəhər məclislərinin yolunu yöndəmini öyrən. Zəng eləyib, dedi ki, gələndə Çınarla gələcəm. Dedi, get birə Sərminazla söhbətləş, evə bir yerdə qaydarıq. Lap yaxşı, çayını iç.